Onun qarşılanmaq olardım dostlar, olardı təbii ki. Tamamilə almaq olardı. Bəni ala bilmədik? Çünki Azərbaycan ziyarısı ona hazır deyildi. Çünki Azərbaycan iş adamları biqirət idi o vaxt. Heç kəsin ağlına gəlmədi ki, bir televiz açsınlar. Ziyarının çağırsınlar ki, hey, gəl, mən milyarderim, mənim pulum var. Amma savadım var, vaxtı mən azıb edəyə yoxdur ki, bu qəsdin qabağını alım. Gəlin, alimlər, oturun, qoymayın, millət əldən gedir. Bir həyəcan siqnalı versinlər, iş adamının da qeyrəti namusu olmadı. Pul olanın indiki kimi qeyrəti olmadı ki, bu işləri eləsinlər. Vecdanı deyil. İstən ölkə batsın, eləsin, o pul lazım. Onun namusu, qeyrəti, hər şey puldur. Pulu var, bəs nə dövlət, nə millət. Çünki pul olan adam sabah Amerikada gibi rahat yaşayacaq. Deyəsə ki, yaşamırlar Rusiyada, Avropa hər yerdə. Onların vecində deyil Azərbaycan. Milyardları var. O Vaqif Əmişov kimi görürsünüz. Piterdən o oyunlardan çıxır. Amma Azərbaycan onlar üçün əlavə gəlir mənbəyidir. Xilas etmək lazım gələndə Azərbaycana qətiyyən bir qəpi qoymazlar. Necə ki, indi həmin proses gedir. Biz Azərbaycan xalqı üçün həqiqi burjuaziya yaratmağa gələcəkdə. Yəni, xalqın özündən qazanan və xalqın hesabına qazandığını dərk edən iş adamları yaratmalıyıq, onu biz yaradacaq. Buna heç kəsin şübhəsi olmasın. Bu deyillərə aidə yeri gəlmişdən bir məsəl deyəcəyəm, hamı öz dərsini alsın. Mənim bir türəmiş dostum var, o da türmə dil deyək, xreblik mulu vaxtı ilə. Cinayət aləmində belə hürmət olan bir oğlandı. Mən o gün zəng eləyib, deyək ki, bəy, bir şey deyəcəm səndən, çoxuna rahat olma, deyirəm, nə olur? Deyək, mən oxuyuram, görürəm ki, bu cəhvəslər nə yazdılar sənin haqqında? Agetdə nədir? Yədə, subuq sadəcə, tanışdılar elə belə. Deyək, bir dəfə həbsxanada oturmuşduq, katora baxırdım, deyək. Türmədə də əsən vətənlər, dostlar, bu həbsxanada dustaqları idarələnmək üçün dustaqların özün idarəsi qaydaları var. Yığışarlar öz aralarından yaxşı olanlar seçirlər, onlar orada palajenə qururlar da, belə rus dilində desək, ona deyilə vəziyyət, vəziyyət yaradırlar və o vəziyyətlə də çox yaxşı idarə edirlər dustaqları. Orada o vəziyyət olan zonda, ay, güclü-güclüsüz döysün, nə bilim, zəif adam incidirsin, kimiz haqqı tapdanasın, belə şey yoxdur. Mütləq o cəzalanmalıdır, doğma qardaşı da olsa. Orada güzəş söhbəti yoxdur. Yəni, onların qanunları mütləq üzrə olunur. Deyə bir gün oturmuşdur katolda, bir nəfər gəldi ki, o da bizdən katoldadır. Gəldi ki, bəs deyirlər ki, filan kəs filan şeydir, bir ədəb ifadə ilə. Bu xəbərçilərin də adı türmədə başqa cürdür. Deyir, mən döndüm, dedim ki, kim deyir? Elə bir oğlan deyir haqqında danışır ki bu sözü. Biz oğlanı yaxşı oğlan kimi tanıyırıq. Bütün zon ona hörmət edir. Biz də hörmət edirik. Özünün sözün bilən oğlandır. Onun haqqında bu deyir ki, o işverəndir. Dedim, kim deyir? Dedi, deyirlər. Dedim, başı bölümə deyir, kim deyir? Sən mənbəni göstərməsən, biz sənə inana bilmərik ki. Onu mən yaxşı oğlan kimi tanıyırım. Dostlar, bu misalı mən primitiv deyirəm ki, hamı başa düşsün, hanı nə baş verir? Dedim, deyirlər də, bütün zon danışır. Dedim, doğrudan, dedi, hə. Dedim, hə, bütün zon danışır ki, sən bacından yatırsan. Tutamırsan sən, deyək, bu qapı qara qara oldu ki, bu nə sözlü, sən danışsa, neysə, kim deyir bunu, deyək, deyirlər də. Ki, kim deyir, deyirlər, bütün zon danışır. Aydındı mı? Deyək, həmin adam o gün vuruldu, atıldı layiq olduğu yerə və bir çoxlarına dərs oldu ki, sübut olmadan başqasının haqqında, ay, filankəsi dəm tutturdu, filankəs belə elədi, belə şeylə danışmaq sadəcə olaraq bilirsiniz nədir. Ona qədər qardaşlar, əziz həmvətənlər, mənim də yaşımın o vaxtı deyək ki, mən duram uşaqlara, ağlı özünü idarə eləməyən çocuqlara baş qoşam, ağza-ağza verəm. Amma bir şey görürəm ki, cəmiyyətimizdə hələ də xəstəlik var. Azərbaycan xalqı özdə bu az deyil. Lab 10 milyon da olsaq, 100 milyon da olsaq, bir xalqın arasında əgər 3 min, 5 min, 50 min, 60 min, 100 min bəzən adam əgər küçə söhüşlərinə baxmaq səviyyəsindədirsə, baxacaq qədər alçalıbsa, bu deməkdir ki, cəmiyyətimizdə o boyda əxlaqsız və namussuz adam var, dostlar, əziz vətənlər. Xəstə, psixoloji xəstə adam var. 60 min, 100 min adam.
oturur arabadı ilə, qızı ilə kiminsə biədəb söhüşlərini qulaq asır. Bunun nə demək olduğunu yəqin bilirsiniz. Və bu gün, dünən, indi ad deməyəcəm, özlər bilirlər, neçə də mənə zəng edib ki, bəy, filan kəsə deyin də, ona cavab verin, susturun, neyin, deyim kimi, filan kəsə deyin, söhüşdür. Dürümə, sən başın xarabdır, xəstəsən sən. Bunu mənə insan qeyb deyirsən sən, bu çoxmədim. Sən ondan təlbəsiz adamsan, sən ondan əxlaqsız adamsan. Çünki sən baxırsan ona, mən baxmıram ki. Ki, mənim marağım da yoxdur. Ki, kim odur, kimi söhür, niyə söhürlər? Sən niyə baxırsan, neyə söhüşə? Xoşun gəlmir, baxın, məvəstənim. Və mənə niyə zəng eləyib? Ona cavab verin, onu susturur. Başa düşmədim, mən ağız bağlayanam, nəyəm? Həyatımızda, bizim ətrafımızda o qədər dəli var, xəstə var. Biz işimizi atıb bəyəm, onlara məşğul olmalıyıq. Ona görə də dostlar, hər kəs öz aldığı ailə əxlaqına uyğun ifadələr seçir. Hər kəs öz əxlaqına uyğun televiziya seçir. Mən sizi, bütün Azər Freedom ailəsini, məhz Azər Freedom TV-ni seçdiyinizə görə təbrik edirəm və 100% əmin ola bilərsiniz ki, heç bir vaxt bizim efirdən sizin övladlarınızın eşitməli olmadığı ifadə və fikirlər eşitməyəcəksiniz. Sizin övladlarınız buradan yalnız faydalana bilərlər. Əxlaqi baxımdan, siyasi baxımdan və hüquqi baxımdan. Qətiyyən narahat olmayın. Siz efiri açıq qoyub, körpə ballarınızın ümidinə qoyub gedə bilərsiniz. Qətiyyən narahat olmayın.